Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin tabeliyində fəaliyyət göstərən Azərpost MMC-də işsiz şəxslərə 190 manat bir dəfəlik ödəmənin verilməsinə başlanılıb. Bu barədə şirkətin açıqlamasında bildirilir. Məlumatda həmçinin deyilir ki, qeyd edilən vətəndaşlar haqqında məlumatlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən təqdim olunan siyahıya əsasən azərpost.az portalında yerləşdirilir. Saytda bir dəfəlik ödəmələri POS şöbələrinə köçürülən vətəndaşların məlumatları yer alıb. Məlumatlar mütəmadi olaraq yenilənilir. Portalın əsas səhifəsindəki müvafiq bölmədə şəxsiyyət vəsiqəsinin seriyasını və PIN kodu daxil etməklə məlumat almaq mümkündür. Qeyd edək ki, vətəndaşların müraciət edərkən qeyd etdikləri telefon nömrəsinə bir dəfəlik ödəmə barədə SMS göndərilir. Yalnız bu mesajı aldıqdan sonra işsiz şəxslər evdən çıxmaq üçün müvafiq qaydada icazə alaraq SMS-də Azərpost qeyd edilibsə, istənilən post şöbəsinə şəxsiyyət vəsiqəsi ilə müraciət edib vəsaitlərini ala bilərlər.